Salam əziz Kanal 13 izləyiciləri, xoş gördük hər birinizi. Bildiyimiz kimi, sentyabr ayının 26-sında referendumun keçirilməsi ilə bağlı Konstitusiya Məhkəməsi hədd edib. Bugün bizim bura toplaşmaqda məqsədimiz Konstitusiyada dəyişikliklərə əlavələri analiz etmək, maddələri dəyərləndirməkdir. Buyurun dostlar. Xoş gördük əziz tamaşaçılar. Referenduma çıxarılan məsələlər və təklif olunan dəyişikliklərlə bağlı biz əsasən iki istiqamətdə müzakirə aparacaq. Bunun birincisi, hüququn məntiqi və fəlsəfəsi ilə təklif olunan dəyişikliklərin nə dərəcədə üst-üstə düşüb-düşməməsi məsələsi və ikincisi, mövcud siyasi və ictimai vəziyyətə, regional və beynəlxalq şərtlərə uyğun olaraq bu təklif olunan dəyişikliklərin məqsədə uyğunluğudur. İstərdim ki, əsas birinci məsələ hüquqlardan sui-istifadə, vətəndaşların öz hüquqlarından sui-istifadə məsələsi ilə bağlı dəyişikliyi təklif olunur. İnsan ləyaqəti qorunur və ona hörmət edilir və belə bir əlavə təklif olunur ki, hüquqlardan sui-istifadə qadağandır. Konstitusiya və qanunvericilik insan və vətəndaşların hüquq və azadlıqlarının həyata keçirilməsinə yönələn bir mexanizm olduğu üçün bu məsələdən başlamağı daha məqsədə uyğun hesab edirəm və Fuad bəy bu barədə bir sual ünvanlayacağım. Fuad bəy, sizin fikrinizcə ümumiyyətlə vətəndaşlar, səlahiyyəti olmayan bir vətəndaş hüquqlarından digər insan və vətəndaşların hüquqlarının sərhədinə qədər istifadə edə bilər. Həmin sərhədə qədər olan hissədə qanunvericilik maddələri ilə təsbit olunur. Bəs sual ortaya çıxır ki, vətəndaş hansı hallarda ümumiyyətlə hüququndan sui-istifadə edə bilər və ya vətəndaşın hüququ ilə bağlı səlahiyyəti yoxdur ki, o hüququndan sui-istifadə edə bilsin. Bu məsələ ilə bağlı sizin görüşləriniz nədən ibarətdir? Əli bəy, mən də bu məsələyə münasibətimi belə bildirim ki, addan sui-istifadə anlayışı səlahiyyətli şəxslərdə olur. Dövlət və ya hökumət hər hansı bir şəxsə, vəzifəli şəxsə səlahiyyət verdikdən sonra yalnız ondan sonra sui-istifadə halından biz söhbət edə bilərik. Əgər vətəndaşın hər hansı bir öhdəliyi varsa, bunlar istəyir cinayət məcəlləsindən, istəyir inzibati xətalar məcəlləsindən təsbit olunur. Və əks halda o həmin məcəllələrə uyğun cəzalandırılır. Hər hansı biz belə deyək də, vətəndaşa heç bir səlahiyyət vermədən ondan necə sui-istifadə gözləyə bilərik? Biz sui-istifadə gözləyə bilərik bizim seçdiyimiz və ya hökumətin təyin elədiyi və vətəndaşların belə deyək də, hüquqlarla birbaşa əlaqədə məsuliyyətli olan şəxslərə. Məsələn, icra başçısı və ya deputat və ya digər məmurlara nisbətdə biz sui-istifadə məsələsindən danışa bilərik. Halbuki burada biz adi vətəndaşdan, yəni sui-istifadə anlayışını biz ifadə edə bilmirik burada. Yəni bu tamamilə ziddir. Yəni heç bir insana heç bir səlahiyyət vermədən siz ondan gəlib sui-istifadə haqqından ümumiyyətlə danışa bilmərik. Siz məsələn deyə bilərsiniz ki, sən təhsil alırsan, vətəndaş təhsil alır, Azərbaycan Respublikasının əleyhinə təbliğat aparır məsələn. Biz ona gəlib deyə bilmərik ki, sən vətəndaş hüququndan sui-istifadə edirsən. O, əgər təbliğat aparırsa, o cinayət məcəlləsinə uyğun və ya inzibati xətalara uyğun cəzalandırılacaq olsa və bunu əlavə konstitusiyaya əlavə etmək, dəyişiklik etməyə ehtiyac yoxdur. Əks halda yenə deyirəm, bu vətəndaşın belə deyək də, əlavə məsuliyyət, əlavə təzyiqlərə səbəb olur və bu da sonda vətəndaşın hüquqlarının bir növ tapdalanması deməkdir. Hüquq və azadlıqlar anlayışının məntiqi ilə ziddir. Tamam, fəlsəfəsinə ziddir bu ümumiyyətlə. Bir şey də qeyd edeyim ki, özür istəyirəm, əlavə edeyim ki, bir vətəndaşın ümumiyyətlə əgər maliyyə, idarə etmə və yaxud da ki, digər şərtlər daxilində üstünlüyü varsa, digər vətəndaş üzərində üstünlüyü varsa, o zaman o sui-istifadə anlayışı olur. Necə ki, Fuad bəy qeyd etdiyi kimi, bir şəxsin səlahiyyətləri yoxdursa digərin üzərində, yəni o hüquqi tərəfdən sui-istifadə anlayışı ola bilməz. Bəli, tamamilə doğrudur və yerə gəlmişkən, vətəndaş hüquq və azadlıqlarının bir forması da vətəndaşın mülkiyyət hüququdur və bu mülkiyyət hüququ ilə bağlı da təklif olunan dəyişikliyi də vətəndaş sahib olduğu xüsusi mülkiyyətə uyğun sosial öhdəliyi daşımalıdır. Xanlar bəy, ümumiyyətlə, xüsusi mülkiyyətin fəlsəfəsi kapitalizm və sosializm formasiyasını fərqləndirən ən önəmli detaldır və bu xüsusi mülkiyyət hüquqi və mənəvi öhdəliklərə səbəb olur. Bu hüquqi öhdəliklərə vergi məsələləridir, kommunal ödənişlərdir, işçi haqlardır və s. məsələlər. Onsuz da bu xüsusi mülkiyyət qanunvericiliklə özündə ehtiva edir.
İkinci bir məsələ əlavə təklif olunur ki, xüsusi mülkiyyət sosial öhdəliklərə səbəb olur. Bu məsələ ilə bağlı nə düşünürsünüz? Ümumiyyətlə, sosial öhdəliklərin mahiyyəti ilə xüsusi mülkiyyət mülkiyyətçi, xüsusi mülkiyyətə sahib olan mülkiyyətçi sosial öhdəliklər daşıya bilərmi? Mən düşünmürəm ki, xüsusi mülkiyyət sosial öhdəliyə səbəb ola bilər. Xüsusi mülkiyyət sosial öhdəliyə səbəb olmalı deyil. Xüsusi mülkiyyət üzərində vətəndaş özü qərar verə bilər. Xüsusi mülkiyyət hansı formada istifadə edəcək, əmlakdan necə istifadə edəcək. Çünki onsuz da vətəndaşın əmlakından belə deyək də, istifadəsi qanunla tənzimlənir və vətəndaş əmlakdan əmlakın ona məxsus olduğuna görə vergi ödəyicisidir. Amma əmlakı istifadə edəcəkmi, etməyəcəkmi, əmlakdan hansı formada istifadə edəcək, bu birbaşa vətəndaşın öhdəliyində olan bir məsələdir. Bundan bağlı dövlət vətəndaşın üzərinə öhdəlik qoya bilməz. Sosial öhdəlik dövlətə aid ola bilər, hökumətə aid ola bilər ki, sosial öhdəliklər hansısa bir sahədə dövlət özlərinə sosial öhdəliklər götürə bilər və bu öhdəlikləri həyata keçirdə bilər. Məsələn, tutaq ki, əl uşaqlarla bağlı, xəstələrlə bağlı, hər hansı bir qiç xəstəsi olsun, vərəm xəstəsi olsun və digər xəstəliklərlə bağlı. Hökumət sosial öhdəlik götürə bilər və bu öhdəlikləri yerinə yetirməlidir. Buna kampaniya və ictimai layihə kimi həyata keçirməyə bəli, daha məqsəd uyğun hesab edirsiniz. Bəli, doğru qeyd elədiniz. İkinci bir məsələ də burada ondan ibarətdir ki, bu, bildiyimiz kimi, müasir dövlətçilik yanaşmasında bürokratik əncəllərin aradan qaldırılması istiqamətində bugün qərb təcrübəsində böyük işlər aparılır. Bizim reallıqda sosial xüsusi mülkiyyətçinin üzərinə sosial öhdəliklərin qoyulması, dövlət məmurlarının, səlahiyyətli şəxslərin vətəndaş üzərində təzyiq vasitəsi kimi istifadə oluna bilər. Necə düşünürsünüz? Bu, həmin halları, negativ halları gətirib çıxara bilərmi? Bəli, negatif hallara gətirib çıxarda bilər. Onsuz da qanunda tənzimlənir ki, dövlət xeyrinə hər hansı bir layihə həyata keçirilirsə, həmin əmlakın dövlət xeyrinə vətəndaşdan alınma məsələsi qanunla tənzimlənir. Razılığı ilə. Razılığı ilə təbii ki. Yəni, bunun əlavə olunması, belə deyək də, daha asan yollarla vətəndaşların mülkiyyətinin və torpağının əlinin alınmasıdır. Mən düşünürəm ki, əslində, əgər bu qanuna görə əlavə edirlərsə ki, vətəndaş torpaqdan və əlində olan mülkiyyətdən daha səmərəli istifadə eləsin, sahibkarlar daha səmərəli istifadə eləsin, bunu daha fərqli formada eləyə bilərdi və belə deyək, vətəndaşları, sahibkarları həvəsləndirici dövlət tərəfindən hər hansı subsidiyaları ayıra bilərdi və torpaqların istifadəsiz qalmaması üçün layihələr həyata keçirilir. Yəni, çox gözəl, çox doğru qeyd elədiniz. Yəni, bu bir növ vətəndaşın, məsələn, onun əmlakının əlindən alınmasının hüquqi bazasını təşkil edir. Və bu qanunvericiliyi ilə işlənsəydi, konstitusiyada öz əksini tapmasaydı, daha doğru bir format hesabı edilə bilərdi. Tağı bəy, burada digər bir məsələ torpaqlardan səmərəli, Xanlar bəyin qeyd etdiyi torpaqlardan səmərəli istifadə olunmadığı təqdirdə vətəndaşın torpaq üzərində mülkiyyət hüququnun məhdudlaşdırılmasıdır. Və nəzərə alsaq ki, xüsusi mülkiyyətçi, xüsusi mülkiyyətə sahib olan sahibkar, vətəndaş həmin mülkiyyət üzərində bütün istisnasız təşkilati sərəncamverici hüquqlara malikdir. Həmin səmərəli istifadə, səmərəli və ya səmərəsiz istifadə edilmə halları vətəndaşın, mülkiyyətçinin tam ixtiyarındadır. Bu dəyişikliyin bu formada təklif olunması hüququn məntiqi ilə nə qədər üst-üstə düşür və hüquq, insan hüquq və azadlıqlarının həyata keçirilməsinə nə qədər uyğundur? Mən belə düşünürəm ki, bu referendum ümumxalq səs verməsində qeydə alınan maddələr, insanlara təklif olunan, xalqa təklif olunan dəyişiklik üçün maddələrdə nəzərdə tutulmuş dəyişikliklər, yəni insan hüquq və azadlıqlarının məhdudlaşdırılması yönündə bir addım ola bilər. Yəni, bayaq qeyd elədiyimiz kimi, bürokratik əngəllər onsuz da demokratik cəmiyyətlərin məmur asılılığından, hansısa bir vəzifə sahibi asılılığından azaldılması yönündə iş görülsə də bütün yəni inkişaf etmiş dövlətlərdə, biz də həqiqətən insan hüquqları və azadlıqların müxtəlif konvensiyalara qoşulmuş bir dövlət olaraq referendum vasitəsilə konstitusiyaya bu dəyişikliklərin olması mənim fikrimizə yəni ümumi xalqın mənafeyinə zidd
ziddir. Çünki məqbul hesab oluna bilməz. Çünki istər mülkiyyət hüququnun toxunulmazlığı, istər yəni konstitusiyamızda qeyd olunduğu kimi mülkiyyət insanın şəxsi mülkiyyətinin hüququnun toxunulmazlığı bu nəzərdə tutulmuş dəyişiklik formatında məhdudlaşdırılma ehtimalı olacağına görə, ora əlavə təsirlərin olacağına görə məmurlar tərəfindən yəni müxtəlif səlahiyyət sahibləri tərəfindən burada nəzərdə tutulan qanun referendumla konstitusiya dəyişikliyinin hər hansı bir qanunla daha vətəndaş üzərində baskısı baskısı olacağına görə bu neqativ halları yol aça bilər. Açma ehtimalı çox böyükdür. Çünki bu elə ki vətəndaşın ancaq hüquqi, məsələn bu hüquq əsasına vətəndaşın mənəvi və mənəvi və hüquqi öhdəliyi var. Sosial öhdəliyi olmadığına görə. Bəli, torpaq mülkiyyəti məsələn orada səmərəli istifadəsi bu qanunda nəzərdə tutulmuş geniş bir anlayış olduğuna görə hər kəsin məsələn xalq niyə görə ümumxalq səs verməsində öz mülkiyyət hüququnun daraldılmasına səs verməlidir ki? Yəni bu məntiqlə və qanunvericiliklə hüquqla zidd bir fəaliyyətdir, yəni zidd bir anlayışdır mənim fikrimcə. Yəni insan mülkiyyət hüququnun pozulmasına ehtimal verə biləcək dəyişikliklərə niyə görə müsbət yanaşa bilər ki? Və yaxud məsələn insan hüquqlarının və azadlıqlarının pozulmasına niyə ehtimal verməlidir ki, yəni əgər bir əlində səlahiyyət, onsuz da daraldılmış səlahiyyətə malik olan vətəndaş digər səlahiyyət sahibləri tərəfindən onsuz da təcrübə məruz qalır müxtəlif sahələrdə. Amma bundan sonra yenə də səlahiyyətlərin azaldılması, vətəndaşın istər mülkiyyət, istər öz torpağından səmərəli istifadə edə bilməməsi. Onu kim təyin edəcək? Səmərəli istifadə edir yoxsa? Bunun meyarları nədən ibarətdir? Kriteriyaları hansı qanunla? Bəli, bəli. Onsuz da çox saylı suallar çıxır. Çox saylı suallar çıxacaq. Bəli. Və mülkiyyət mövzusuna davam etdirmişkən, elə xüsusi mülkiyyət ilə bağlı sərəncamverici hüquqlarından biri də vətəndaşın öz mülkiyyətindən istənilən zaman kəsimində, istənilən zamana qədər və təbii ki, qanunun istisna etdiyi hallar istisna olmaqla istifadə etmə səlahiyyətidir ki, bunlardan biri də mülkiyyətçiyə lokautu qadağan edir. Yəni, sahibkar təsis etdiyi müəssisənin fəaliyyətini dondurmaq istəsə və ya fəaliyyətini rentabelli hesab etməsə, o müəssisənin fəaliyyətini artıq dayandıra bilməyəcək. Bu təklif olunan dəyişikliyin mahiyyətində absurd bir şey dayanır ki, sahibkarlıq bu dəqiqə bu zaman kəsimində ən çox elə dövlət siyasətinin prioritetdə, diqqətdə saxlanılan istiqamətlərindən biridir və rentabelli fəaliyyət göstərməyən sahibkardan öz müəssisəsinin fəaliyyətdə saxlamağı tələb etmək iqtisadi, sosial və s. bütün tərəflərdən məsələyə yanaşdıqda absurd bir məsələdir. Bu barədə Tamilla xanım, Fuad bəy, Xanlar bəy fikirlərinizi bildirin lütfən. Yəni qeyd etdiyiniz kimi ümumiyyətlə bu lokaut qadağan sahibkara bir növ sahibkara təzyiq vasitəsi sayılır. Ümumiyyətlə bu cür halların, ümumiyyətlə bu cür qanunun konstitusiyaya salınması absurddur. Çünki sahibkar müstəqil şəkildə iş yeri, məsələn burada qeyd edilir ki, dəyişikliklərdə sahibkar öz iş yerini qapata bilməz. Bəlkə məsəl üçün sahibkarın imkanı yoxdur, maliyyə tərəfindən maddi maliyyə tərəfindən məsəl üçün imkanı yoxdur ki, həmin şirkətini saxlasın. Necə ki ona məxsus şirkətin rentabilliyini nəzərə almadan ümumiyyətlə müəssisəni qapada bilməz. Burada bu qanunsuzdur demək olar ki, şirkətə sahibkara kimsə şirkətini saxlar və yaxud da ki onu işlətməyə bilməz. Yəni bununla bağlı Fuad bəy və Fuad bəy əlavələr sözün deməmişdən əvvəl əlavə etmək istəyirəm ki, bu sahibkarlığa dəstək məsələsi bizim yaxın illərdə dövlət siyasətimizin prioritet istiqamətlərindən biri idi və bu qərarın, bu dəyişikliyin təklif olunması yaxın illərdə həyata keçirilən sahibkarlıqla bağlı siyasətə daban-dabana ziddir. Çünki lokautun qadağan olunması, Xanlar bəy, və siz də yəqin razılaşırsınız ki, işçi-sahibkar münasibətlərinin əhəmiyyətli dərəcədə təsir göstərdi. Çünki ziyanı işləyən və mənfəətə işləməyən bir şirkətdə işçi-müdiriyyət münasibətləri sosial partlayışa gətirib çıxara bilər və bizdə bildiyimiz kimi kiçik dövriyyəli müəssisələrin sayı ölkə çapında kəmiyyət etibarilə çox böyük sayə malikdir. Bu barədə fikirləriniz? Əli bəy, yaxşı vurguladınız ki, son dönəmlər, yəni son illərdə əslində sahibkarlığa dövlət dəstəyi, siyasəti həyata keçirdir Azərbaycan dövləti və ümumiyyətlə xarici investorların cəlb olunması və ümumiyyətlə yeni investisiyaların cəlb olunması sahibkarlığın inkişafı üçün əsas
prioritet məsələ seçilib. Amma bu qanunun qəbul olunması həm investisiya axınının qarşısını alacaq. Düzdür ki, elə böyük investisiya axını yox idi, amma sahibkarlığın inkişafının birbaşa qanun çərçivəsində məhdudlaşdırılmasıdır. Bu, yəni, hər hansı bir investor ölkə ərazisində, hər hansı bir sahəyə investisiya yatırmaq istəyəcəyi təqdirdə və oradan gözlədiyi gəliri əldə etməyəcəyi təqdirdə həmin şirkəti, müəssisəni qapatmaqla bağlı hər hansı bir şey düşünəcəyi təqdirdə bu qanun məhz onun qarşısını kəsir. Ona görə də bu investisiya axınında dolayısıyla qarşısını alır. Amma bu qanun əslində bu dəyişikliyi hardan götürüblər və nəyə əsasən əlavə ediblər, mən onunla bağlı bir şey deyə bilmərəm. Amma dünyanın sivil ölkələrinin, inkişaf etmiş ölkələrinin hər birində investisiya axını cəlb etmək üçün və sahibkarlığın inkişafı üçün əslində qanunları yüngülləşdirirlər, ağırlaşdırmırlar. Sahibkarların daha rahat fəaliyyət göstərə bilməsi üçün sahibkarlara problem yaradacaq qanunların hamısı yüngülləşdirilir. Deməli, həmin 36-cı maddə, Konstitusiyanın 36-cı maddəsinin dəyişikliyi bu, təklif olunub. Deməli, 4-cü bəndində isə belə bir təklif var ki, dövlət qulluqçuları ilə birlikdə dövlət qulluqçularının qanuna zidd hərəkəti və ya hərəkətsizliyi nəticəsində insan hüquq və azadlıqlarına dəymiş ziyana görə, məsələn, onların təminatının pozulmasına görə mümkün məsuliyyət daşıyır. Bununla bağlı olan, yəni dəyişikliyin hansı hüquqi əsasının zidd olub olmadığını Belə deyək, burada təklif olunan dəyişikliklərdən biri siyasi partiyadan, bələdiyyən və hüquqi şəxsdən hər kəsin şikayət hüququ, biraz bu anlaşılan deyil. Hər kəsin şikayət hüququ məsələsinə gələndə, çünki məhkəmə münasibətləri, məhkəməyə müraciət o vaxt baş verir ki, qarşılıqlı münasibət şəraitində aydınlaşmayan məsələlər ortaya çıxanda və bunu vətəndaşlar və ya tərəflər öz aralarında həll edə bilməyəndə, məcburluq məhkəməyə müraciət edirlər. Gəlin belə danışaq, sabahların siyasi partiyanı və ya hər hansı bir hüquqi şəxsi, qarşılıqlı münasibət fəaliyyətində olmayan hər hansı bir şəxsin məhkəməyə verməsi, bu ümumilikdə məhkəmə, hüquq, ədliyyə fəlsəfəsinə ziddir. Biz götürək dünyanın ən absurd məhkəmə iddialarına baxaq. Məsələn, mən sizə misal çəkə bilərəm ki, hər hansı bir korporativ şirkəti məhkəməyə verəndə, məsələn, mən hər hansı bir içkidən istifadə elədim, o mənim gözlədiyimi vermədi, mən avtomobildən istifadə elədim, o mənə prestij qazandırmadı. Hətta elə absurd məhkəmələrdə belə iki tərəf var, qarşılıqlı münasibət var. O, belə deyək də, bir növ müştərisidir və belə deyək, sahibkardan narazı qalır. Amma burada bu istər siyasi partiyalara, istər hüquqi şəxslərə, istər Azərbaycanın biznes bazarına kifayət qədər ciddi zərbə olacaq. Belə danışaq da, hər hansı bir siyasi partiya haqda gəlir heç o partiyanın üzvü olmayan, o partiyada vəzifədə olmayan, ümumiyyətlə o partiyada əlaqəsi olmayan şəxslər gəlib məhkəməyə verir o partiyanı ki, heç bir öhdəçiliyi yoxdur. Belə deyək də, onlar əsas gətirə bilərlər ki, partiyanın bəzi məsələlərdə fəaliyyəti vətəndaşa və ya dövlətçiliyimizə ziddir. Zatən o dövlətçiliyimizə ziddi olduğu təqdirdə ona hökumət və ya hakimiyyət görür ki, bunun fəaliyyəti ziddi kifayət qədər tədbir görüləcək. Amma onda qanunvericiliklə cəzalandırılacaq. İstər inzibati qaydada, istər cinayət məsuliyyətinə cəlb olunmaq qaydasında. Amma belə olan halda bu partiyaların, belə deyək də, incidir insanları, partiyaları, siyasi fəaliyyətlə məşğul olanları kifayət qədər baş ağrısına çevrilir. Partiyalar, məsələn, hər gün biri şikayət edə bilər, kifayət qədər, belə deyək də, əhali var, kifayət qədər şikayət eləmək istəyən olacaq, haqqına haqqdır. Belə deyək, partiyanın işi gücü siyasi fəaliyyətlə məşğul olmaqdansa gedib məhkəmələrdə sürüyəcək. Hər hansı bir, belə deyək də, qarşılıqlı münasibət, yenə deyirəm, olmadığı təqdirdə durub məhkəməyə vermək həm etik deyil, həm ədliyyənin, hüququn fəlsəfəsinin ümumilikdə ziddir. Yəni, bu təklif, yəni, absurd təklifdir. Bununla bağlı mən bir əlavə etmək istəyirdim ki, siyasi partiyalardan istənilən bir şəxsin və ya bir qrup şəxsin şikayət vermək hüququ və həmin partiyaya heç bir aidiyyatı olmayan, həmin partiyada heç bir səlahiyyət və vəzifə daşımayan şəxslərin bunun qanunvericiliyə və konstitusiyaya əlavə olunması əslində düşünürəm ki, həm də siyasi tərəfləri var. Bugün Azərbaycanda fəaliyyəti çox zəiflədilmiş siyasi partiyaların həm də fəaliyyətini demək olar ki, siyasi fəaliyyətin sıfıra indirilməsi ilə bağlı. Fuad bəy çox doğru qeyd elədi ki, yəni istənilən şəxs istənilən vaxt gedib hər hansı bir siyasi partiyadan məhkəmə şikayəti verəcək.
və həmin partiya belə deyək, təşkilatlanma işin, siyasi fəaliyyətini dayandırıb həmin məhkəmələrin arxasında zaman itirməli olacaq. Həmin də nəzərə alsaq ki, hüquqların məhdudlaşdırılması, siyasi və vətəndaş hüquqlarının məhdudlaşdırılması istiqamətində atılan addımlar islahat kimi qiymətləndirilə bilməz. Və bir növ siyasi fəaliyyətlə referenduma təklif olunan, bəli, bəli, bu siyasi prosesləri ləngidə bilər, ictimai prosesləri ləngidə bilər və nəticədə inkişafa öz təsirini göstərə bilər. Bu məsələni ümumiləşdirsək, bu gün dövlətlər, ictimai institutlar daha proqressiv, islahatçı təkliflər verərkən cəmiyyətin inkişafını və hüquq və azadlıqlarının genişləndirilməsi məsələlərini nəzərdə tuturlar ki, biz dəyişikliklərin mahiyyətinə ümumi yanaşsaq, belə bir mənzərədən şahid oluruq ki, bütün təklif olunan dəyişikliklər ya vətəndaşların, ya hüquqi şəxslərin, siyasi partiyaların, qruplarının hüquq və azadlıqlarının məhdudlaşdırılmasına yönəlib və bu müasir yanaşmada məqbul sayıla bilməz. Tağı bəyin də əlavəsi var. Sahibkarlıq haqqında, lokaut haqqında fikrimi bildirmək istəyirəm. Sahibkarlıq fəaliyyətinin dayandırılmasına o əngəllər haqqında referenduma salınmış maddə, yəni səs verməyə verilmiş maddə haqqında fikrimi bildirmək istəyirəm. Bütün inkişaf eləmiş kapitalist dövlətlərində, yəni kapitalizmdə belədir ki, yəni inkişaf etmiş dövlətlərdə hətta müflisləşmə haqqında qanunlar var. İnsanlar yəni dövlət səviyyəsində fikirləşiblər ki, sahibkarların nəsə bir çətinliyi olsa, iflas olsa, dövlət onu kompensasiya edir. Yəni bu işi görmək istəmir artıq insan, rentabelli deyil bu iş onun üçün. Bu dövlət onu kompensasiya edir ki, o orada itirdiyi məbləği qazansın və yəni daha mənfi ehtimallar üzərində işləyirlər. Yəni insanlara, vətəndaşlara, sahibkarlara yardım haqqında qanunlar qəbul olunur inkişaf etmiş dövlətlərdə. Bizdə nəinki müflisləşmə haqqında qanunu müzakirəyə qoymaq bir yana qalsın, hətta sahibkarlıq fəaliyyəti rentabilli olmasa belə onu zorla, güclə saxlamaq ki qalsın. Yəni bu Avro keçirilmiş ölkəmizdə keçirilmiş son zamanlarda tanıtım üçün oyunlar ərəfəsində bürokratik əngəllər yaradılmış, məsələn, nisbətən sahibkarlarda istər müxtəlif orqanlar tərəfindən onların məcburən işə götürmə, statistik olaraq statistika təqdim etmə cəhdləri ki, biz sizə deyirik, yəni bu ərəfədə statistik olaraq məlumat üçün işçi götürün, sonra yəni çıxardar. Sonra onlara əngəl yaradıldı ki, çıxartmayın, işdən nə məqsədən çıxardırsınız. Həmçinin Tağı bəy, yəni, burada bir sosial psixoloji faktor ortaya çıxır ki, sahibkar ziyana gedən bir müəssisəni ayaq üstə saxlamağa maraqlı deyil. Və bürokratiya, qanunvericiliyi buna imkan vermədiyi hallarda sahibkarla dövlət məmurları və ya dövlət orqanları hansısa bir müstəvidə toqquşacaqlar, maraqlar toqquşması yaranacaq və bunun da sosial effekti heç də yaxşı olmayacaq. Yəni, onsuz da sahibkarlığa kifayət qədər əngəllər var. Bu, belə deyək də, daha da işi qəlizləşdir. Heç olmasa bir yaxdan İndi açmağa, belə deyək, investisiya qoymaq istəyən də qorxur. Təbiidir ki, hər bir ölkə, mən xarici kapitalı nəzərdə tuturam, xarici investisiya nəzərdə tuturam. Onlar investisiya ayranda birinci növbədə nəzərə alırlar. Bu ölkədə demokratiya, sahibkarlıqla fəaliyyətlə məşğul olmaq nə dərəcədə demokratdır, azaddır. Və ondan sonra onlar belə deyək də, şuuraltı fikirləşdilər ki, mənim biznesim burada dövlət təminatçısıdır. Yəni bizim qoşularımızda buna ən böyük misal Qırğızıstan. Ən böyük belə investisiya axını Türk dünyasının mərkəzi və Orta Asiyada o yerləşən Türk dünyasında. Ən çox axın investisiya axını Qırğızıstanadır. Bunun da səbəbi odur ki, orada sahibkarlar üçün hədsiz dərəcədə yaxşı şərait yaradıblar. Vergini, qeydiyyatdan keçməni, vaxtı gələndə rentabillik təmin edilmədikdə şirkəti rahatlıqla bağlamaqlar, əlavə məsuliyyət qoymurlar. Ona görə də, belə deyək də, investisiya axır. Biz buna nail olmalıyıq. Bizdə devalvasiyadan sonra bu məsələn də təbii ki, gerilik olacaqdır. Bunu aradan qaldırmanın əsas yollarından biri sahibkarlığı, biznesi inkişaf elətdirməkdir. Belə deyək, böyüyən biz Amerikan cəmiyyətində böyüyən biznes böyüdükcə, o üçün belə deyək də, nəzərdə tutulan vergilər kisildilər. Və bu bir növ biznesmenləri, sahibkarları motivasiya eləyir ki, sən çalış böyü. Bizdə isə belə deyək də, digər əngəllərlə bərabər bu əngəl də qoyulur və işə başlamamışdan əvvəl bu adam beynində bitirir biznesi. Təşəkkür edir. Yəni, sahibkarlıqla bağlı o qədər qanunda boşluqlar var ki, bunu nə qədər danışlar? Bir əlavə eləmək istəyirdim bundan bağlı ki, əslində sahibkarlığın inkişaf və xarici investisiyanın cəlb olunması üçün yerli investorların biznesə
xırda və orta biznesə investisiya yatırması çox önəmlidir. Yəni bu oyunda xarici investorlar həmin ölkəyə investisiya yatırmaqda maraqlı olmurlar. Və bir məsələni də vurğulamaq istəyirəm ki, investisiya cəlb olunması üçün ən vacib amillərdən biri də azad məhkəmə sisteminin olmasıdır. Ki, onda investorlar investisiyasını daha rahat şəkildə yatırırlar. Biznes mühiti. Deməli, Konstitusiya məhkəməsi, Konstitusiya maddələrindən dəyişikliyi əlavə olunan bir də 85-ci maddədir. 85-ci maddənin birinci hissəsində yaşı 25-dən aşağı olmayan sözləri seçkilərdə iştirak etmə hüququna malik olan sözləri ilə əvəz edilsindir. Məsələn, burada ümumiyyətlə, dostlar, məsələn, həmin bu maddənin dəyişikliyi əlavə olunması məqsədə uyğundurmu, məqsədə müvafiqdirmi, deyilmi, onunla bağlı fikirlərinizi eşidərdi, yəni hüquqi tərəfdən? Bəli, Tamilla xanım, doğru bir yerdən məsələyə biz yönəldik. Əvvəla burada həmin dəyişikliyi müzakirəyə çıxarmaqdan əvvəl belə bir sual doğur. Ümumiyyətlə, deputatlığa, millət vəkilliyinə nəzərdə tutulmuş 25 yaş senzinin aradan qaldırılması üçün hansı zərurət var ki, və ya hansı zərurət mövcuddur ki? Bu, ümumiyyətlə, seçki, parlamentə seçkilər tarixində belə bir fakt və belə bir hal müşahidə olunmayıb ki, vətəndaşlar yaş senzinə uyğun bir namizədləri olsun və həmin namizədi dəstəkləmək üçün bunun üçün əngəl yaş senzi olsun. Və ikinci bir məsələ də dünya təcrübəsidir ki, dünyanın aşağı-yuxarı bütün inkişaf etmiş ölkələrində parlament seçkilərində yaş senzi mövcuddur. Bu yaş senzi həmin ölkələrin demoqrafik vəziyyətinə görə də dəyişə bilər, sosial-ictimai şərtlərinə də görə də dəyişə bilər. Yaş senzinin aradan qaldırılması məsələsi üçüncü dünya ölkələrini nəzərə almasaq, inkişaf etmiş və inkişaf etməkdə olan yeni sənayeləşmiş ölkələrin heç birində bu hala təsadüf olmur. Hələ 85-ci maddəyə daha bir dəyişikliyin əlavə olunması təklif olunur ki, etik davranış qaydalarının pozulması deputatı millət vəkilini öz mandatından məhrum edir. Sual olunur, etik davranış qaydaları, ümumiyyətlə etik normativlər özündə cinayət məsuliyyəti yaradırmı? Bəli. Bildiyimiz kimi, deputatın mandatından məhrum olması halları hal-hazırda sabit olunan, qüvvədə olan konstitusiya ilə göstərilən özü istifa verdiklə, səhhəti ilə əlaqədar vəzifələrini icra edə bilmədikdə olan təbii hallarla yanaşır. Yalnız və yalnız cinayət başında yaxalandığı hallarda cinayət başında həm onu yaxalayan qurumun Azərbaycan Respublikası Baş Prokurorunun təqdimatı ilə o vəzifədən bəli, azad oluna bilərdi. Bu etik davranış normalarının pozulması özündə heç bir cinayət məsuliyyəti yaratmadığı üçün bu da yenə də qaydırıq bayaqçı tezisə hüququn məntiqi ilə daban-dabana ziddiyyət təşkil edən bir məsələdir. Yalnız inzibati qaydada cəzalandırılabilər, ən pis halda. Ən pis halda inzibati, bəli, doğru qeyd edirsiniz. İctimai qınağa səbəb ola bilər ki, zatən səbəb olur, bəli. Bunun bəli. Yaxın keçmişdə də nümunələri vardır. İnzibati məsuliyyətə səbəb ola bilər, hər hansı bir maddi məsuliyyətə də belə sadə dildə desə maddi məsuliyyətə səbəb ola bilər, amma bu özündə cinayət itirilməsi özlüyündə çox ağır cəza. Bəli, bəli. Bunun üçün cinayət məsuliyyəti ortada yaranmalıdır ki, həmin cinayət məsuliyyəti həmin deputatın mandatını əlindən almağa hüquqi əsas versin. Bir də məsələn, burada etik davranış kodeksini pozmaq deyiləndə, məsələn, bunu məhkəmədə mübahisələndirib, belə deyək də, xalq üçün, əksərimiz üçün etik davranış kodeksin pozulmaması olsa belə, əsaslandıra bilərlər ki, yox, burada məsələn tapdanıb, bu pozulub. Bilirsiniz necədir? Qanun çərçivəsində hər şey müəyyən olunsa, cinayət məsuliyyəti ilə, cinayət məcəlləsinin, belə deyək də, tövsif olunanda, orada məsələn konkret göstərir. Amma burada etik davranış qaydalarını pozma, belə deyək də, bizim beşimiz üçün və ya 100 nəfər üçün etik 100 nəfər üçün, 100 nəfər üçün normal olan bir hal, məsələn, məhkəmə tərəfindən mübahisələndirilib, etik davranış qaydalarının pozduğu kimi əsaslandırılıb, o vəzifədən uzaqlaşdırıla bilər. O zaman bəli. Etik qaydalar nədirsə, onların etik qaydaların pozulması nədirsə, onların kriteriyaları əsaslandırılmalıdır. Onun əlavədə həmin kriteriyaların əks olunduğu, məsələn, dövlət qulluğu haqqında qanunda, etik davranış qaydaları haqqında qanunvericilikdə etik davranış qaydalarının meyarları, parametrləri və pozulması hallarında onun üçün nəzərdə tutulan inzibati tənbih tədbirləri nəzərdə tutulur. Və nəzərə alsaq ki, deputatın, bir millət vəkilinin statusu heç də hər hansı bir dövlət qulluqçusundan aşağı-yuxarı əksik deyil və millət vəkili statusu ictimai və siyasi bir status kimi daha yüksək postdur. Dövlət qulluqçusu etik davranış qaydalarının pozulduğu hallarda öz statusunu, öz vəzifəsini itirmirsə, bu deputatın öz vəzifəsini etik davranış qaydalarına riayət etmədiyi hallarda itirməsi nə dərəcədə məqbuldur, nə dərəcədə məqsədə uyğundur və müqayisədə nə qədər doğrudur? Və sual da bundan ibarətdir. Konstitusiyaya, ali qanuna
etik davranış kodeksinin pozulması ilə əlaqədar ortaya çıxmış hüquq itirmə, hüquq məhdudlaşdırma anlayışının daxil olması hüquq məntiqinə ziddir. Yəni ki, ali qanunvericilikdə bunun nəzərdə meyarları qeyd olunmadığı halda bəli bunu bənd kimi salmaq tamamilə absurddur. Çünki xalq tərəfindən seçilmiş bir parlament üzvü və yaxud indi hər hansı bir yoluna millət vəkili olaraq, yəni bir insanın xalqı təmsil edən bir müəyyən kütlənin təmsilçisi etik qaydaları pozmaq, yəni onun şəxsinə mənsub olan bir qayda pozuntusu, cinayət məsuliyyəti yaratmayan bir pozuntuya görə öz mandatından məhrum edilməsi heç bir demokratik qaydaya, yəni heç bir irəli dünya görüşünə uyğun gəlmir. Qatılıram fikirlərinizə, Tağı bəy. Ondan əlavə də etik davranış qaydalarını deputat yumşaq və ya çobud şəkildə pozduğu hallarda sual olunur ki, o, hansı prosedur icra olunaraq öz vəzifəsindən azad olunacaq, hansı prosedurların icrasından sonra mandatını itirəcək və bir millət vəkili mandatından məhrum olunursa, orada hansısa cinayət tərkibi qeyd olmalıdır. Həmin cinayət tərkibi hansı meyarlar üzərindən dəyərləndiriləcək və s. kimi məsələlər. Bu məsələ göstərir ki, etik davranış qaydalarını bəhanə edərək, müəyyən tezislərlə, müəyyən ittihamlarla biz marağımıza uyğun olaraq, səlahiyyətli şəxs olaraq hər hansı bir deputatı siyasi maraqlarımız üst-üstə düşmədiyi hallarda mandatından məhrum edəcək. Bu da absurddur və qayıdıram ilk mövzumuza ki, hansı ki vətəndaşların hüquqlarından sui-istifadə edilməsi halları məsələsi referenduma çıxarılır. Lakin ali qanunda, konstitusiyada sui-istifadə hallarının meyarları və kriteriyaları müəyyən olunur. Sərhədləri göstərilir. Buradan belə bir nəticəyə gəlmək olar ki, istənilən səlahiyyətli şəxs vətəndaşın hər hansı bir davranışına, danışığına, sosial şəbəkədə fəaliyyətinə hüququndan sui-istifadə adı verərək bununla qərəzli şəkildə yararlana bilər. Eyni məsələ bu deputatlarla bağlı mandat məsələsində də qüvvədədir, yəni mahiyyət etibarilə. Buyurun, xanım bəy. Bir şey də vurğulayım ki, mən Əli bəy, vətəndaşın hüquqlarından sui-istifadə məsələsi qanunləşdirəndən sonra əslində bu çox rahat məmurlara imkan yaradacaq ki, hər hansı bir vətəndaş öz hüquqlarını tələb elədiyi təqdirdə bunu vətəndaş hüquqlarından sui-istifadə kimi qiymətləndirsin və həmin vətəndaşa çox rahat təzik eləsin. Bir də bu məsələyə fikrimi bildirmək istəyirdim ki, yəni etik davranış qaydalarına görə, belə deyək də, millət vəkillərinin səlahiyyətlərini itirməsi məsələsi. Əvvəla onu qeyd edim ki, bu Milli Məclisin və millət vəkillərinin toxunulmazlıq məsələsinin artıq qüvvədən düşdüyüdür, belə deyək. Bəli, tamamilə doğru. Və burada ən önəmli məsələ odur ki, millət vəkilləri bütün digər vəzifəli şəxslərdən fərqli olaraq, yalnız ölkə başçısı, prezident və millət vəkilləri xalq səs verməsi yolu ilə seçilir. Və bu seçki qanunlar tərəfindən 5 ildən bir bu seçki həyata keçirilir. Və artıq bu əlavə onu ehtiva edir ki, özündə artıq bu 5 ildən bir məsələsi də gündəmdən çıxır və millət vəkillərinin xalq tərəfindən seçilərək toxunulmazlıq əldə eləməsi xalqın seçim məsələsi. Yeri gəlmişkən. 10 minlərlə insanın verdiyi səs, 10 minlərlə insanın verdiyi səs etibar elə yerə gəlmişəm, xanlar bəy, parlament nəzərdə tutulan dəyişikliklərdən birində də parlamenti buraxmaq səlahiyyəti prezidentə verilir. Və qanunverici hakimiyyət, icraedici hakimiyyətlə müqayisədə hüquqları səlahiyyət arealı məhdudlaşdırılır. Halbuki dünya təcrübəsində, bəli Fuad bəy, dünya təcrübəsində razısınız ki, icraedici və məhkəmə və qanunverici hakimiyyətin hüquq səlahiyyətləri bir-biri ilə qarşılıqlı asılılıqdır. Mexanizm düzgün işləsin, keyfiyyət işləsin. Azadlığın da belə deyək də, rahatlığının, azadlığının ən böyük problemi oradadır ki, şübhə altına salır. Yəni, çünki əgər qanunverici hakimiyyətə, icraedici və ya məhkəmənin və ya digərlərinin bir-birinə müdaxiləsi artıq onların azadlığın, belə deyək də, şübhə altına salır. Və nəticədə, belə deyək, bu konstitusiya edilən təkliflər, dəyişiklər vətəndaşı, təkcə vətəndaşı bu xovda saxlamır. Vətəndaşın hüquqlarını müdafiə edən deputatı da bu xovda saxlayır. Və belə deyək də, sabahların vətəndaşları deputat istəsə də müdafiə edə bilmir. Çünki o, pragmatik yanaşaraq məsələyə fikirləşəcək ki, bu etik davranış kodeksini pozmağa əsas ola bilər, mən mandatımdan məhrum edilə bilərəm və belə
Nəticədə vətəndaş daha çox sıxılır, daha çox təzyiqə məruz olur. Eyni ilə də siyasi proseslərə, ictimai hadisələrə münasibət bildirmək istəyən vətəndaş da həmin yerdə dövlət məmurlarının qərəzli davranışından çəkinəcək. Təbii, və mövqe ortaya qoymayacaq. Bu, vətəndaş cəmiyyəti üçün layal bir addım hesab ola bilməz. Vətəndaş cəmiyyətinin inkişafı üçün ciddi əngəl. Ən adi məsələlərdə, belə deyək də, ən sərt şəkildə cəzalandırıla bilər vətəndaş. Bu da ona gətirib çıxaracaq ki, söz azadlığı, fikir azadlığı yenə də əziyyət çəkən vətəndaş olacaq. Mən sizə təşəkkür edirəm Fuad bəy. Ümumiyyətlə bugünkü polemikamızın mahiyyəti ondan ibarət oldu ki, təklif olunan dəyişikliklər bir sıra qurumlar arasında vətəndaş dövlət, dövlət məmuru vətəndaş, dövlət məmuru dövlət, dövlət qanun bu çərçivələrdə böyük maraqlar toqquşmasının yaranmasına səbəb ola bilər və təklif olunan dəyişikliklərin müvafiq hüquq dili ilə desək maraqlar toqquşmasının qarşısının alınması üçün hər hansı bir mexanizm təklif olunmur. Bir qrupun, digər qrup, bir fərdin digər fərd üzərində açıq, aşkar, qərəzli imkan və şərait yaradır. Belə bu hələ ki, Tamila xanım, buyurun. Təşəkkürlər dostlar. Deməli, ancaq yəni konstitusiya dəyişikliklərin əlavə olunması təklif maddələrlə getmir. Ona görə bugün bu verilişdən sonra davam olacaq. Biz bundan sonraki verilişimizdə digər maddələrlə bağlı, təklif olan dəyişikliklərlə bağlı öz fikirlərimizi daha doğrusu hüquqi tərəfdən fikirlərimizi bildirəcəyik. Yəni hansı maddənin dəyişikliyi məqsədə müvafiqdir yoxsa müvafiq deyil? Məhz bunun hüquqi tərəf, siyasi tərəfdən hətta deyil. Və bu bizə nə verə bilər, nə gətirə bilər? Bizə nə verə bilər, nə gətirə bilər? Onu hüquqi tərəflərini araşdıracaq, sizə çatdıracaq. Təşəkkürlər dostlar. Bugün bizlə birlikdə, yəni konstitusiya dəyişikliyinə əlavələr olmasından bağlı Xanlar Abbasov gənc ekspertlərdən Fuad Ərəsulzadə, Əli Babazadə və Tağı Baxmanlı idi. Mən də Tamila Qulami. Çox sağ olun, təşəkkür edirik. Gələn dəfə, yəni konstitusiyanın dəyişikliyi ilə bağlı ardı var. Yəni bizi izləməyi unutmayın.